Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün Azərbaycanın mədəniyyət paytaxtı Şuşada Xarı Bülbül Musiqi Festivalı başlayır. Şuşa şəhəri Ermənistanın işğalından azad olunandan sonra ilk dəfə keçiriləcək festival mayın 12-si və 13-də Heydər Əliyev Fondunun təşkilatçılığı ilə baş tutur. Festivalda Azərbaycanda yaşayan müxtəlif xalqların musiqi kollektivlərinin çıxışı, xalq və klassik musiqdən ibarət proqram təqdim edilib. Qeyd edək ki, Şuşanın rəmzi olan gülün adını daşıyan Xarı Bülbül Musiqi Festivalı ilk dəfə 1989-cu ilin mayında Cıdır düzündə təşkil olunub. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin təsdiq etdiyi plana əsasən, mayın 16-sından Azərbaycan ordusunda qoşun növlərinin cəlb edilməsi ilə təlimlər keçiriləcək. Müdafiə Nazirliyinin rəhbərliyi ilə keçiriləcək təlimə 15 min nəfərə dək şəxsi heyət, 300 ədək tank və digər zirehli texnika, 400 ədək müxtəlif çaplı raket və artilleriya qurğusu, yayılım atəşli reaktiv sistemləri, minatan və tank əleyhinə vasitələr, 50-yə dək hərbi aviasiya və müxtəlif təyinatlı pilotsuz uçuş aparatları cəlb olunacaq. Təlimlərdə vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə alınmaqla əsas diqqət qoşunların idarə olunması, döyüşə hazır olma vəziyyətinə gətirilməsi və yenidən qruplaşması, o cümlədən ümum qoşun birlikləri, raket və artilleriya qoşunları, aviasiya, xüsusi təyinatlı qüvvələr arasında döyüş uzlaşması və qarşılıqlı fəaliyyətin təkmilləşməsinə yönəliləcək. Mayın 20-sinədək davam edəcək təlimlərdə qoşunlar eyni zamanda qanunsuz silahlı qruplaşmaların, təxribatların qarşısının alınması və əks fəaliyyətlə terrorçuların zərərsizləşdirilməsi üzrə tapşırıqları da icra edəcək. Zəngilanda Dövlət Sərhəd Xidmətinin yeni hərbi hissəsi tikilir. Məlumata görə artıq son tamamlama işləri aparılır. Bu ayın sonuna kimi hərbi hissənin istifadəyə verilməsi gözlənilir. Qeyd edək ki, bugünə kimi Cəbrayıl, Zəngilan, Qubadlı və Laçın rayonunun bir hissəsində Dövlət Sərhəd Xidmətinin 10 yeni hərbi hissəsi tikilərək istifadəyə verilib. Daha 6-sının tikintisi isə hazırda aparılır. Avropa İnsan Hakları Məhkəməsi Azərbaycanın Ermənistana qarşı şikayətinə baxılması haqqında qərar qəbul edib. Bu barədə Avropa İnsan Hakları Məhkəməsinin saytında məlumat yerləşdirilib. Bildirilib ki, Azərbaycanın Ermənistana qarşı insan hüquqlarının pozulması ittihamı ilə bağlı şikayətinə baxması haqqında qərar qəbul olunub. Avropa İnsan Hakları Məhkəməsinin palatasına daxil olan Azərbaycan Ermənistana qarşı dövlətlərarası şikayəti məhkəmənin böyük palatasının yuridistikasına qəbul olunub deyə məlumatda bildirilir. Rəsmi Vaşinqton İsrail-Fələstin qarşıdurması ilə bağlı açıqlama yayıb. Ağ evin sözçüsü Jen Psaki açıqlama verərək Şərqi Qüdsdəki şiddətlə narahat olduqlarını və hadisələri yaxından izlədiklərini bildirib. İsraildə davam edən şiddəti yaxından izləyirik. Son zamanlarda gördüyümüz şiddətli qarşıdurmalar da daxil olmaqla bölgədəki vəziyyətdən narahatlıq duyuruq deyə o vurğuluyub. Gədəbəy sakinləri minaya düşüb. Bugün saat 17 radələrində iki mülki şəxsin Gədəbəy rayonunun Ermənistanla sərhəd olan ərazisində minaya düşmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Bu barədə Gədəbəy rayon prokurorluğundan bildirilib. Aparılmış araşdırmalarla Gədəbəy rayon sakinləri 1995-ci il təvəllüdlü Kamran Namazov və 1994-cü il təvəllüdlü Səddam Nəsibovun kənd təsərrüfat fəaliyyəti ilə məşğul olarkən qeyd edilən ərazidə minaya düşmələri nəticəsində Kamran Namazovun ağır dərəcəli, Səddam Nəsibovun isə müxtəlif dərəcəli bədən xəsarətləri alması müəyyən edilib. Faktla bağlı Gədəbəy rayon prokurorluğunda araşdırma aparılır. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 558 yeni yoluxma faktı qeydə alınıb. 1454 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 13 nəfər vəfat edib. İndiyə dək ölkədə ümumilikdə 328.159 nəfərin koronavirus infeksiyasına yoluxma faktı müəyyən edilib. Onlardan 309.771 nəfər müalicə olunaraq sağalıb. 4726 nəfər vəfat edib.
Aktiv xəstə sayı 13662 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 7155, ötən müddət ərzində isə ümumilikdə 3353167 test aparılıb. Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, mayın 13-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Şimal küləyi gündüz mülayim cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 11-14 dərəcə isti, gündüz 20-25, Bakıda gecə 12-14, gündüz 23-25 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 70-80, gündüz 40-45% olacaq. Mayın 13-də Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 23-28 dərəcə isti, dağlarda gecə 3-8, gündüz 13-18 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.